Orucu batil edən əməllər. Yemək və içmək. 12-ci məsələ. Əgər oruç tutan şəxs qəsdən bilə-bilə bir şey yesə və ya içsə, orucu batildir. İstər o şeyin yeyilib içilməsi adi olsun, çörək və su kimi, istərsə də qeyri-adi, torpaq və ağac şirəsi kimi, istərsə az olsun, istərsə də çox, hətta əgər diş fırçasını ağıza salaraq çıxarıb, yenidən ağzına daxil edərsə, oruc batil olur. Amma əgər onun rütubəti ağzın suyunda itib aradan getsə və ona xarici rütubət deyilməsə, batil deyildir. Həmçinin, dişlərin dibindən çıxan yemək qalıqlarını udmaq orucu batil eləyir. 13-cü məsələ. Oruç tutan bir şəxs səhvən unutqanlıq üzündən bir şey yesə və ya içsə, orucu batil olmaz. 14-cü məsələ. Oruç tutan şəxs qida maddələri əvəzinə iynə vurdurmaqdan çəkinməlidir. Amma bədən üzvlərini keyləşdirən, yaxud dəva-dərman yerinə istifadə olunan ampullardan istifadə eləməyin zərəri yoxdur. 15-ci məsələ. Əgər bir şəxs yemək əsnasında süpün açıldığını başa düşsə, ağzındakı tikələri çıxarmalıdır. Əgər qəsdən utsa, orucu batildir və kəffarə verməsi də vacibdir. 16-cı məsələ. Oruç tutan şəxsin azandan qabaq dişlərini yuması vacib deyil. Hətta dişlərinin dibində qalan yemək qalıqlarının gündüz boğazına gedəcəyinə ehtimal versə belə, əgər dişinin dibində qalan qida qalıqlarının boğazına gedəcəyini bilsə, bu halda dişlərini təmizləməsə, orucu batil olar. İstər o şey boğazına getsin, istərsə də getməsin. 17-ci məsələ. Ağız suyunu udmaq, hətta əgər turşuluq və sair xəyala gətirməklə ağza yığılsa, orucu batil eləmir. Cima etmək orucu batil edir. İstimna etmək orucu batil edir. Allahın və Peyğəmbərin adından yalan danışmaq. 18-ci məsələ. Əgər oruç tutan şəxs Allah, Peyğəmbər salavatullah və o həzrətin canişinlərinin, imamlarının adından demək, yazmaq, işarə eləmək və sair kimi işlərlə yalan desə, hətta əgər dərhal yalan deyirəm desə və ya tövbə eləsə də orucu batildir. Ehtiyat vacib budur ki, sair Peyğəmbərlər və onların canişinləri, habelə Həzrəti Zəhra salamullah aleyhada da bu hökmüdədir. 19-cu məsələ. Əgər bir şeyin düzlüyünə etiqad bəsləyərək Allahın və ya Peyğəmbərin adından nəql eləsə, sonra isə yalan olduğunu başa düşsə, orucu batil olmaz. 20-ci məsələ. Əgər Allah və Peyğəmbərin adından yalan deməyin orucu batil etdiyini bilsə və yalan hesab etdiyi bir şeyi onlara aid edib, sonradan düz olduğunu başa düşsə, orucu səhihdir. 21-ci məsələ. Əgər başqasının quraşdırdığı yalan xəbəri Allaha, Peyğəmbərə və onların canişinlərinin adından desə, orucu batildir. Amma əgər o yalanı quraşdıran kəsin adından nəql eləsə, eybi yoxdur. 22-ci məsələ. Əgər oruç tutan şəxsdən Peyğəmbər salavatullahın filan şeyi buyurub ya yox deyə soruşsalar və o yox deməli olduğu halda qəsdən bəli desə, yaxud əksinə bəli deməli olduğu yerdə qəsdən yox desə, orucu batil olur. Qatı tozu boğaza çatdırmaq. 23-cü məsələ. Qatı tozu boğaza çatdırmaq, istər həmin qatı şeyin yeyilməsi halal olsun, un kimi, istərsə də haram, torpaq və sair kimi orucu batil eləyir. 24-cü məsələ. Ehtiyat vacib budur ki, oruç tutan şəxs qatı buxarı, sigaret və tənbəki və sair kimi şeylərin də tüstüsünü boğazına çatdırmasın. 25-ci məsələ. Əgər bir nəfər özünü gözləməsə və toz, buxar, tüstü və sair kimi şeylər boğazına daxil olsa, bu halda əgər boğaza çatmayacağına xətircəm bilmişsə, orucu düzgündür. Əgər oruc olduğunu unudub, özünü gözləməsə və ya ixtiyarsız olaraq toz və sair kimi şeylər boğazına çatsa, eybi yoxdur. Başı suya salmaq. 26-cı məsələ. Əgər oruç tutan şəxs
qəsdən başını boğazına qədər suya batırsa, hətta bədəni sudan çöldə olsa belə, ehtiyat vacibə görə orucun qəzasını tutmalıdır. Amma əgər bədəninin hamısı suyun altında, başının bir qədəri isə çöldə olsa, oruc batil olmaz. 27-ci məsələ. Əgər əvvəlcə başının yarısını, sonra isə suda olan hissəsini çıxarıb, o biri yarısını suya batırsa, orucu batil olmaz. 28-ci məsələ. Əgər başın hamısının suyun altına girib girməməsində şəkk eləsə, oruc düzgündür. 29-cu məsələ. Əgər başın hamısı suyun altına batsa, amma tüklərin bir miqdarı çöldə qalsa, oruc batildir. 30-cu məsələ. Əgər oruç tutan şəxs ixtiyarsız olaraq suya düşsə və başının hamısı suya batsa, yaxud oruc olduğunu unudub başını suya batırsa, orucu batil olmaz. 31-ci məsələ. Əgər oruc olduğunu unudub başını suya batırsa, yaxud bir kəz zorla onun başını suya batırsa, bu halda suyun altında oruc olması yadına düşsə və ya məcbur eləyən kəs əl çəksə dərhal başını sudan çıxartmalıdır. Əgər sudan çıxartmasa, orucu batildir. 32-ci məsələ. Əgər bir kəs oruc olduğunu unudub, irtimasi qusul niyyəti ilə başını suya batırsa, orucu və quslu düzgündür. 33-cü məsələ. Əgər suda boğulan bir şəxsi xilas eləmək niyyəti ilə suya atılsa, ona nicat verməyin vacib olmasına baxmayaraq orucu batildir. Sübh azanına qədər qusul halında qalmaq. 34-cü məsələ. Əgər cünub boynunda qusul olan şəxs qəsdən sübh azanına qədər qusul eləməsə, yaxud vəzifəsi təyəmmüm olduğu halda qəsdən təyəmmüm eləməsə, orucu batildir. 35-ci məsələ. Əgər Ramazan ayının orucu kimi vaxtı müəyyən olan vacibi orucda sübh azanına qədər qusul almasa və təyəmmüm də eləməsə, amma bu işlər qəsdən olmasa, məsələn, başqası onu qusul və təyəmmüm eləməyə qoymasa, orucu düzgündür. 36-cı məsələ. Cünub boynunda qusul olan şəxs və Ramazan ayı kimi vaxtı müəyyən olan vacibi oruc tutmaq istəyən bir şəxs qəsdən qusul eləməsə və vaxtı azalsa, təyəmmüm ilə oruc tuta bilər. Orucu da düzgündür. 37-ci məsələ. Əgər cünub boynunda qusul olan şəxs Ramazan ayında qusulu unutsa və bir gündən sonra yadına düşsə, həmin günün qəzasını etməlidir. Əgər bir neçə gündən sonra yadına düşsə, cünub olduğuna yəqini olan hər günün qəzasını etməlidir. Məsələn, əgər 3 ya 4 gün cünub olduğunu bilsə, 3 günün orucunu qəza etməlidir. Çünki 3 günə yəqini vardır. 38-ci məsələ. Ramazan ayının gecəsində boynunda qusul olan şəxs bilsə, yaxud ehtimal versə ki, yatsa sübh azanından qabaq oyanacaq, bu halda oyanandan sonra qusul alacağını qərara alsa və bu niyyətlə yatıb azana qədər yuxuya qalsa, orucu düzgündür. 39-cu məsələ. Ramazan ayının gecəsində cünub olan şəxs bilsə, yaxud oyanlıqdan sonra qusul edəcəyindən qafil olub yatsa və sübh əzanına qədər yuxuya qalsa, orucu düzgündür. 40-cı məsələ. Ramazan ayının gecəsində cünub olan şəxs bilsə, yaxud ehtimal versə ki, yatıb sübh azanından qabaq oyanacaq. Bu halda oyanlıqdan sonra qusul etmək istəməsə, yaxud qusul edib etməyəcəyində tərəddüd edib yatsa və oyanmasa, orucu batildir. 41-ci məsələ. Əgər cünub şəxs Ramazan ayının gecəsində yatıb oyansa və yenidən yatarsa, sübh azanından qabaq oyanacağını bilsə, yaxud ehtimal versə, habelə oyandan sonra qusul edəcəyini qərara alsa, bu halda yenidən yatsa və sübh azanına qədər oyanmasa, o günün qəzasını etməlidir. Həmçinin əgər ikinci dəfə yatıb ayıldıqdan sonra yenidən üçüncü dəfə yatsa da, eyni qayda ilə. Ehtiyat vacibə görə üçüncü dəfə yatanda kəffarə də lazımdır. 42-ci məsələ. Əgər bir şəxs Ramazan ayında sübh azanından sonra ayılıb, yuxuda qusula düşdüyü olduğunu bilsə də, orucu düzgündür. 43-cü məsələ. Ramazan ayının orucunun qəzasını tutmaq istəyən bir şəxs sübh azanına qədər cünub halında qalsa, hətta qəsdən olmasa da, orucu batildir. İmalə. 44-cü məsələ. Mayə şeylərlə imalə eləmək, hətta məcburiyyət üzündən
və ya müalicə üçün olsa da orucu batil edir. Amma müalicə üçün istifadə olunan qeyri-maye dərmanların eybi yoxdur. Ehtiyat müstəhəb budur ki, onların da istifadəsindən çəkinsin. Ehtiyat vacib budur ki, maye yaxud bərk olması şəkli olan şeylərdən də çəkinsin. Qəsdən qusmaq. 45-ci məsələ. Əgər oruç tutan şəxs qəsdən qussa, hətta xəstəlik və sair səbəbi ilə qusmağa nakar olub qəsdən qussa, orucu batildir. Amma səhvən, yaxud ixtiyarsız olaraq qussa, eybi yoxdur. 46-cı məsələ. Əgər gecə bir şey yesə və ya o yeməyi gündüz ixtiyarsız olaraq qusacağını bilsə, ehtiyat vacib budur ki, o günün orucunun qəzasını tutsun. 47-ci məsələ. Əgər oruç tutan şəxs qusmağın qarşısını ala bilərsə və bunun da zərəri və məşəqqətli olmazsa, gərək qabağını alsın. 48-ci məsələ. Əgər milçək oruç tutan şəxsin boğazına getsə, bu halda onun udulması yemək hesab olunmayacağı yerə qədər boğaza getsə, onu çıxartmaq lazım deyil, orucu da səhihdir. Amma bu qədər aşağı getməsə və çıxarılması mümkün olsa, onu çıxartmalıdır. Əgər qusmağa səbəb olsa, onun qəzasını tutmalıdır. 49-cu məsələ. Əgər bir şey səhvən utsa və mədəsinə çatmamış oruc olduğunu yadına düşsə, bu halda çox getmiş olsa və onu udmaq yemək hesab olunmazsa, çıxartmaq lazım deyil, orucu da səhihdir. Amma əgər boğazın ortasında və yaxud əvvəlinə çatmış olsa, onu çıxartmalıdır. Bu halda ona qusmaq deyilmir. 50-ci məsələ. Əgər gəyirmək səbəbi ilə bir şeyin boğazına gələcəyini yəqini olsa, qəsdən gəyirməməlidir. Amma əgər yəqini olmasa, eybi yoxdur. 51-ci məsələ. Əgər gəyirsə və ixtiyarsız olaraq bir şey boğazına və ya ağzına gəlsə, onu çölə tökməlidir. Əgər ixtiyarsız olaraq utsa, eybi yoxdur. Ehtiyat müstəhəb budur ki, onun qəzasını yerinə yetirsin. Orucu batil edən şeylərin hökmləri. 52-ci məsələ. Əgər insan qəsdən orucu batil edən işlərdən görsə, orucu batil olur. Amma qəsdən olmasa, eybi yoxdur. Bu hökmdə Ramazan ayının orucu ilə başqa orucular arasında heç bir fərq yoxdur. Amma boynunda qusl olan şəxs yatsa, sübh azanına qədər qusl etməsə, orucu batildir. 53-cü məsələ. Əgər oruç tutan şəxs səhvən orucu batil edən işlərdən birini görsə və orucunun batil olmasını güman edərək o işlərdən yenə də görsə, orucu batildir. 54-cü məsələ. Əgər bir şey zorla oruç tutanın boğazına töksələr və ya başını zorla suya batırsalar, orucu batil olmaz. Amma əgər özünün orucunu batil etməyə məcbur etsələr, məsələn, orucu yeməsən, mal dövlətinə, canına zərər yetirəcəyik desələr və zərərin qarşısını almaq üçün özü orucunu yesə, orucu batil olur. 55-ci məsələ. Oruç tutan şəxs boğazına bir şey töküləcəyini bildiyi yerə, yaxud onu, orucunu özünün yeməsinə məcbur edəcəklərini bildiyi yerə, gücə və zora məruz qaldığı yerlərə getməməlidir. Amma getməyi məqsədində tutub getməsə, yaxud gedəndən sonra ona bir şey yedizdirməsələr, orucu düzgündür. Əgər çarəsizlik üzündən orucu batil edən bir iş görsə və əvvəldən də məcbur olacağını bilsə, orucu batildir.